Azərbaycanda qadın sahibkarlığı, indi bu söz birləşməsi heç də qeyri-adi səslənmir. Müşahidələrə əsaslanaraq deyə bilərik ki, xanımlar kiçik sahibkarlığa daha çox meyil göstərirlər. Necə olmasa, başlanğıc üçün kiçik hədəflər də bəs edir. Elə müsahibimiz kiçik sahibkarlıq subyekti kimi qeydiyyatdan keçən Səbinə Qarayeva da öz bacarığını, əl əməyini əmtəyə çevirməklə güzaranını yaradıb. Bütün məktəb tədbirlərində, bayram şənliklərində mənim tikdiyim bu milli papaqlar ilə bəlkə də yeganə bir qadınam ki, mən milli papaqlar tikirəm. Bu papaqlarımıza, uşaqlarımız, milli geyimlərimizə sevə-sevə həqiqətən də bizim el şənliklərimizdə, bayramlarımızda geyirlər. Hazırda qadınların məşğul əhalinin ümumi sayındakı xüsusi çəkisi 48,2% çatır. Eləcə də fərdi sahibkarlıq formasında fəaliyyət göstərən fiziki şəxslərin 19,9%-ni qadınlar təşkil edir. Amerika Birləşmiş Ştatları Beynəlxalq İnkişaf Agentliyi, Qadın Sahibkarlığının İnkişafı Assosiasiyası, Kiçik və Orta Biznesin İnkişaf Agentliyinin dəstəyi ilə Qadınların Milli Biznes Konferansı, Üfüqdə Yeni Fürsətlər Qadın Sahibkarlara Yaşıl İşıq mövzusunda keçirilən tədbirdə bildirildi ki, bu fəaliyyət növündə qadınların aktivliyi artan dinamika ilə inkişaf edir. Kobyanın idarə heyətinin sədri Orxan Məmmədov qeyd etdi ki, ölkədəki biznes mühiti xanımların da maliyyə resurslarına və satış bazarlarına çıxış imkanlarını artırıb. Qadın sahibkarlığının inkişafı üçün hər cür şərait yaradılıb. Onların iqtisadi potensiallarının artırılması, hüquqi, texniki və maliyyə yardımlarının göstərilməsi, güzəşli kreditlərin verilməsi istiqamətində mühüm işlər həyata keçirilir. Kobyanın dəstəyinin 30%-dən çoxu qadın sahibkarların payına düşüb. İşğaldan azad edilən Qarabağda da yeni sahibkarlıq subyektlərinin formalaşdırılması diqqət mərkəzindədir. Füzuli rayonunda məcburi köçkün qadınlar üçün yeni biznes sahələri, məsəl üçün kiçik biznes, konkret olaraq çörək, şirniyyət və inkubator sexləri, gözəllik salonu, damazlıq keçi və qoyunculuq təsərrüfatı bu kimi fəaliyyət sahələrini yaratmaq üçün şərait yaradılıb. Amerika Birləşmiş Ştatları Beynəlxalq İnkişaf Agentliyi üzrə missiya rəhbəri Jason Kinn fikrincə, bütün dünyada hətta vətəndaşı olduğu Amerika Birləşmiş Ştatlarında da belə sahibkar qadınlar bəzən problemlərlə üzləşirlər. Azərbaycanda qadın sahibkarlığına verilən dövlət dəstəyi isə işçi qüvvəsinin artmasına imkan yaradır. Biz inanırıq ki, özəl sektorda güclü, müxtəlif formalarda və etibarlı səsi olan qadınlar öz ehtiyaclarını və perspektivlərini qadınların səlahiyyətlərinin artırılmasına yönəlmiş kollektiv səylərlə birləşdirəcəklər. Bu qadınlar iqtisadi sektorda iştirakı ilə cəmiyyətin inkişafına töhfə verir. Sahibkar qadınlar yenilik və yaradıcılıq anlayışlarını özündə birləşdirən şəxsdir deyən Qadın Sahibkarlığının İnkişafı Assosiasiyasının rəhbəri Səkinə Babayeva bildirdi ki, artıq assosiasiyada yüzlərlə qadın sahibkar birləşib. Öz işlərini qanunun tələblərinə uyğun qurmaq, şəffaf fəaliyyət göstərmək istiqamətində onların maarifləndirilməsi vacib amillərdəndir. Hal-hazırda 340 qadına bizim verdiyimiz ilkin nəticələr var və regionlarda yaratdığımız qruplar var. Çünki kiçik sahibkarı ilk gündən öyrətməsən ki, hər bir şey qaydalı olsun, şəffaf olsun, o gələcəkdə maliyyə əlçatanlığına daha gec çatacaqdır və hər bir şeydə günahkar axtaracaqdır. Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit İnkişaf Agentliyinin sədri müavini Leyla Məmmədova qeyd etdi ki, aqrar sektorda fəaliyyət göstərən 143 qadın sahibkara 1,7 milyon manat kredit verilib. Bangladeş Qadın Ticarət və Sənaye Palatasının təsisçisi Selima Əhməd, Pakistan Ticarət və Sənaye Palataları Federasiyasının keçmiş vitse-prezidenti Masoma Siptayin qadın sahibkarlığının inkişafı üzrə öz təcrübələrini bölüşdülər. Əli Rızayev, Zaur Bayramov, Samir Uruç, İqtisadiyyat Xəbərləri.